Düz deyirsiniz balacalar. Bu dünya hamıya anadır. Xüsusən də sizə, sabahımıza, gələcəyimizə. Gəncə uşaqlar evində qalan bu körpələrin gözlərindəki məsumluq dünyanın ən saf, ən pak hissidir. Yalandan, riyadan uzaq, bir o qədər də ailə qayğısından uzaq balalar. Həyat çiyinlərinizə özünüzdən, yaşınızdan böyük yük qoyub bəlkə də. Əl çalıb oynayarkən, danışıb gülərkən, içinizdə qopan fırtınalardan xəbərsizik. Şu dünyadaki en olgun kişi acıya gülendir. Şu dünyadaki en soylu kişi insafa gelendir. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa. İnsanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. Övlad üçün sağlamlığından, pulundan keçən valideynlər var. Bir də özündən, canından bir parçanı atanlar. Ancaq təkcə insanlar yox, həyat da bu balacaları ən çətin sınaqla üz-üzə qoyur. Valideynsizlik kimi. Ölümün ən pis üzü ilə qarşılaşır bu uşaqlar. Ana atanın yoxluğu ilə. 8 aydır buradayım. Buradan çox razıyam. Mən qardaşımla yaşayıram burada. Anam dünyasını dəyişib, piyano çalmaq istəyirəm. Məli. Uşaqlara her şeyi öğretmek istedim. Bütün uşaqları yürekten tebrik ederim. Her zaman sevinçli olsunlar, hoşbaxt olsunlar. Uşaqlar olmasaydı insanlığı bu kadar sevebilirdik mi? Bağlanabilirdik mi bu fani dünyaya? Onları sevmek için valideyn olmağa ihtiyaç yoktu. Yüreğinde zerre kadar merhamet hissi olan bir kez bu sevgiden özünü mahrum edebilmir. Öz müəllimim kimi bir müəllim olmaq istəyirəm. Uşaqlara dərs, yəni mahnı demək istəyirəm. Mahnı öyrətmək istəyirəm. Mənim ən böyük arzum odur. O mahnıları. Bir yaşa Azərbaycandır. Bir gülüşlərin zingildəsin saz kimidir. Gülüşlərin cingildəsin saz kimi, hər tərəfə yayılsın avaz kimi. Elə sevdiyin mahnıda deyildiyi kimi, gülüşlərin cingildəsin saz kimi, hər tərəfə yayılsın avaz kimi. Ümid edirik öhdəsindən gəldiyin bütün çətinliklər bir gün sənə mükafat olaraq geri dönəcək. Bugün həm də sizin gününüzdür, böyüyə bilməyən balacalar. Yəqin dünya sizi daha çox sevib, böyüyüb çirkinləşməyinizi rəva bilməyib. Axı gözəllik uşaqlarda və böyüsə də ruhundakı uşaqlığı qoruyan böyüklərdədir. Çirkinlik isə yalnız böyüklərdə. Uşaqların aclıqdan ölməsinə, müharibədən qaçıb yad ölkənin dənizində boğulmasına, güllənin körpə bədənlərini dəlik deşik etməsinə səbəb olan böyüklərdə. Maksim Qorki deyirdi, uşaqlar torpağın canlı çiçəkləridir. Amma düşmən canlı çiçəkləri məzara sığdırıb, qanlı çiçəklərə bulaşdırdı əlini, vicdanını. Əgər vicdan onlarda varsa. Bugün uşaqlar günüdür. Mən bunu özümə borc bildim ki, gəlin terror olan uşaqları yad edim. Narin, Mədinə, Məryəm, Orxan, Aysu, Zəhra və erməni terrorunun qurbanı olan yüzlərlə günahsız körpə. Yaşasaydınız bu günü siz də bayram edirdiniz. Ruhunuz qarşısında günahkar olan bütün böyüklərin adından sizdən üzr istəyirik. Böyüyə bilmədiyiniz üçün. Uşaqların beynəlxalq müdafiəsi gününü qeyd edib, sizi böyüklərdən müdafiə edə bilmədiyimiz üçün. Ruhəngiz Hacızadə, Ayşə Rızayeva, Ramil İmranoğlu, Elçin Rəhimoğlu, xüsusi olaraq balacalar üçün.